Bildiyiniz kimi dekabrın sonlarında Mehman Hüseynov açlıq aksiyasına başlamışdı. Yəni onun yenidən həbsinin uzadılmasına bağlı, yəni etiraz olaraq və biz də yəni bir gənc olaraq ona laqeyd qala bilməzdik. Təbii ki, həm siyasi partiyalar da buna laqeyd qalmalı deyildi. Və mən də bir gənc olaraq özüm tək, yəni fərdi olaraq bir təşəbbüsdə bulundum və bunu həyata keçirməyə çalışdım. Və məqsədim onun ibarət idi ki, bu aksiya vasitəsilə ictimailəşdirim məsələni gündəmdə saxlayım. Həm xarici ictimaiyyətin, həm daxildəki ictimaiyyətin, müxalif cəmiyyətin diqqətini cəlb eləyim və məsələ gündəmdən itməsin. Hökumət üzərində təzyiqlər olsun ki, Mehman Hüseynovla bağlı ədalətli qərar verilsin və onun yerində həbsinin dair xitam verilməsi və yaxud da ki, o şərlənmənin belə deyək, sıradan çıxarılması baş versin. Və nəticə olaraq da artıq çıxdıqdan sonra mən gördüm ki, bir nəticəsi oldu. Həmin aksiyadan sonra müxalifət partiyası birləşərək ümumi mitinglə təşkil edə 19 yanvar mitingində və ümumiyyətlə bütün bu proseslər Mehman Hüseynovla bağlı ümumi bir yaxşı nəticə, müsbət bir nəticəyə gəlməsinə səbəb oldu. Həm də bununla da yanaşı Avropanın təzyiqləri də, yəni Avropanın parlamentinin, AŞP-nın təzyiqləri də burada öz sözünü demiş oldu. Aksiya günü nələr baş verir? Aksiya günü biz Elmir Akademiyası tərəfdə, daha doğrusu Hüseyin Cavid Parkında toplaşdıq. Bir qismimiz orada idi və çünki biz metrodan gəlirdik, apellyasiya qalxmaq istəyirdik. Jurnalistlər isə yuxarıda idilər, apellyasiya önündə idilər. Və biz getdiyimizdə artıq gördük ki, yollar bağlanıb, polislər gəlib və orada qadınlar var idi. Həmin qadınları polisə saxlayanda mən yaxınlaşdım ki, yəni məsələ nədir də, problem nədir? Onlar dedilər ki, yox, aksiya keçirə bilməzsiniz, buna icazə yoxdur. Əgər keçirmək istəyirsiniz, icazə almalısınız. Biz də dedik ki, yox da, belə bir şey yoxdur. Çünki sərbəst toplaşmaq azadlığı deyə bir qanun var. Və həmin qanun əlavəsi əslində özü qanunsuzdur, yəni əlavəsi nəzərə alınmamalıdır. Və biz də sadəcə dinç yürüyüş də yoxdur, dinç aksiya keçirmək istəyirik, etirazımızı bildirmək istəyirik. Onlar biz xahiş elədik ki, buna imkan yaradın da, bu biz qanunsuzluğa qarşı bunu eləyirik. Yəni, hər hansı bir təxribat öyrətmək kimi niyyətimiz yoxdur, siz də bizi müşahidə eləyə bilərsiniz. Onlar da qeyd elədilər ki, yox, biz bunu eləyə bilmərik, biz də göstəriş verilir ki, biz bu aksiyanı ləğv eləyək, qoymayaq, keçirilsin və keçirilsə, biz bunu dağda. Sonra da mən polis rəisinə dedim ki, onlar bildirdilər ki, yuxarıda da uşaqlar var, həm jurnalist, həm uşaqlar var apellyasiya məhkəməsi önündə. Mən də qeyd elədim ki, o zaman gəlin gedək apellyasiya məhkəməsinin önünə rəisdən bir yerdə. O uşaqları da götürün, biz gedək qospitala. Çünki penitensiyar xidmətinə məlumat gəlmişdik, Mehman Hüseynov qospitala yerləşdirilib. Sonradan mən rəislə qalxdıqdan sonra o da müsahibə verməli oldu. Müsahibə verdiyim zamanda, yəni özünüz gördünüz ki, orada artıq həbs edildim, saxlanıldım. Ondan sonra 28-ci bölməyə aparıldım. Ardınca da yəni, çox keçməmiş, səhv eləmirəmsə 14-15 nəfər gətirildi. Və artıq bizim üzərimiz sorğu suala başlanıldı, protokol tərtib olundu və axşam artıq saat 10 olardı təqribən, ya da ona qalmış olardı. Mən və məndən əlavə 2 uşağı 27-ci polis bölməsinə apardılar, səhv eləmirəmsə 27-ci polis bölməsi idi. Çünki tez eləsi içəri saldılar, yəni tam baxa bilmədim polis bölməsinə. Amma orada saxlanma 28-də geri olmadığı üçün yəni, ora aparmışlar. 27-dən sonra yenidən səhər qaytardı 28-də və 28-də biz apardı məhkəməyə. Məhkəmə də bildiyimiz kimi qanunsuz formada, yəni bizim həbs elədi, yəni həbsimizə dair qərar tərtib elədi. Dedilər ki, siz icazəsiz aksiya təşkil etmişsiniz. Biz dedik ki, bu qanunla əslində sərbəst toplaşma hüququmuz var bu formada yəni. Binəqədə saxlanma şəraitinizlə bağlı nə deyə bilərsiniz? Binəqədə saxlanma şəraiti, yəni çox dürək açıcı deyildi, yəni. Çünki həm sərt rejim idi, yəni. Çünki sən oyanırsan, sənin yatmağa imkan vermirlər. Sərt rejimdə həm də yeməkləri istədiyim, yəni keyfiyyətli deyildi yeməklər. Ümumiyyətlə, qidalanma yaxşı deyildi, insan kalorisi itirir və bundan başqa yəni, təmiz havaya çıxa bilmirdi, yəni bu kimi problemlər var idi. Sonradan biz Meydan TV yaydı, bizim vəkillə bağlı, iradlarımızı Meydan TV yaydı vəkilin əlaqəsi ilə. Ondan sonra da biraz sıxılmalar baş verdi, yəni telefonla bağlı, orada predasiya ilə bağlı, yəni ki, sovqat göndərmə ilə bağlı problemlər yaşandı. Yəni. Özünüzə qarşı, yaxud da ki, sizinlə bağlı, həbs olunanla bağlı, xüsusi bir haqsızlığa qarşılaşdınız mı orada? Xüsusi haqsızlıq belə deyən fiziki işgəncə olmadı, amma
psixoloji təzyiqi var idi. Yəni tez-tez sorğu-suala çəkmə, nə bilim, psixoloji atmacalar, yəni bu formada idi əsasən. Yəni təzyiqləri xüsusi olaraq belə yanaşırdı. Bir də telefon məsələsində, yəni bizə telefonumuzun dinlənmə məsələsi yəni var idi. Yəni biz bunu belə gördük. Qeyri-siyasilərin telefonları dinlənilmirdi, amma bizim telefonlarımız dinlənilmirdi. Bizə daha çox nəzarət edirdilər üstümüzdə.